Rayon Ramal kəndi 5 saylı filial kitabxananın müdürü Günəş Cavadova. Birinci Qarabağ müharibəsində şəhid olmuş Yaqub Məmmədov haqqında hazırlanmış video çarxı təqdim edirəm. 1973-cü ildə sentyabrın 19-unda Ramal kəndində Məmmədovlar ailəsində bir oğlan uşağı dünyaya gəlir. Bu sevinc içində yaşayan ailə doğulan körpəyə Yaqub adı qoyurlar. Öz zəhmətləri ilə övladlarını dolandıran bu ailə Yaqubu çətinliklərlə böyüdərək məktəbə yola salır. O da hamı kimi sevinci həyatı yaşayır. 1989-cu ildə orta məktəbin 9-cu sinifini bitirir. Özü üçün tutduğu yol ona xoş həyat bəxş edir. Elə düşünürdü ki, qarşıdakı həyat onu gələcəyə, ürəyindəki arzuları yaşatmağa, yaşadıqları kimi hansısa bir işin arxasında getməyə aparacaq. Bu vəfasız həyat heç də düşündüyü kimi olmadı. 1992-ci ildə hərbi xidmət vaxtı çatdı və əsgərliyə yola salındı. Ata-anası əsgərlik vaxtı çatdı. O üçün sevindilər. Oğlum artıq böyüyü, vətənə xidmətə gedir, dedilər. Müəyyən vaxta qədər Yaqubdan xəbər olmur. O sarsındı, həyəcan, valideynlərin üzündəki sevinci kədərə çevirir. Sonra oğlunun Qubadlıdan döyüşlərdən səsi gəlir. Onun sağ-salamat olmağına hamı sevinir. Yenə Yaqubdan bir müddət xəbər gəlmir. Bu sarsındı, bu həyəcan valideynləri çox qorxudur. Elə bil ürəklərinə dammışdı ki, qəfil xəbər onların qapısını döyəcək.